Əbdülmömin Ənsari deyir, İmam Musa İbni Cəfər əleyhissalamın yanına getdim. Məhəmməd İbni Abdullah Cəfəri də o həzrətin huzurunda idi. Ona baxıb təbəssüm etdim. İmam buyurdu, onu çox istəyirsən? Ərz etdim, bəli, onu sizin xatirinizə çox istəyirəm. Həzrət buyurdu, o sənin qardaşındır. Mömin, möminin qardaşıdır. Hərçənd ata-anadan ayrı olsalardı. Sonra buyurdu, məlundur öz qardaşını müttəhim edən şəxs. Məlundur öz qardaşını aldadan şəxs. Məlundur öz qardaşına nəsihət verməyən şəxs. Məlundur öz qardaşının qeybətini edən şəxs.